Terk etse de bizi uzak, geçmiş devran, kalbimizde yaşayacak zaman zaman. Saçı beyaz, alnı kırış neneler tek, o bizimle hayallarda görüşecek.
Çok keyifsiz görünür. Ne oldu be? Doğru deyirsən. Dünəndən bəridir ki, fikirdəyəm. Söyle görün, ne oldu? O olub ki, atan səni bir özgəsinə əl vermək istəyir. Kim deyir onu? Mən deyirəm. Doğru yerdən bilmişim. Bəs atam ben ne işim demeyeyim? Ola bilsin bugün deyər. Bir də sənə ne deyəcək? Sənin borcun ata sözünə baxmaqdır. Yok ben senden başkasına hiç kime eve gitmeyeceğim. Koy beni öldürsün. Ben seni sevmişim. Sana da gideceğim. Axı o ər məndən dövlətlidir. Cehennem olsun. Məndən gözəldir. Ay, çok bana lazımdı. Məndən cavandır. İsterler şah olsun, lazım değil. Yalan deyirəm, gözəlim Gülbüz. İnandım. O kişi doğrudan da məndən dövlətlidir. Amma azından bir 50 yaşı var. Görsün, lap qorxarsın. Bak, Server. Ben daha səbr bilmirəm. Günü bugün. Gidip atama diyeceğim ki, ben seni sevmişim, sana da eve gideceğim. Yox, Gülnaz. Sən heç elə eləmə. Yoxsa işimiz düz gətirməz. Mən bilirəm ki, sənin atan borclu düşüb. O istəyir məştubatdan bir qədər pul yesin. Amma deyirəm, zərər yoxdur. Qoy yesin. Sən atana heç bir söz demə. Söz açsa, deyinən ki, özün bilərsən. Mən bu işə bir əncam tapmışam. Server, sen ne danışırsın? Axı mən nətər razı olum ki, məni götürüb özgəsinə ərə versin. Gülnaz, sən o barədə arxayın ol. Məndən başqa səni özgəsi ala bilməz. Amma gəlsən, mən deyənə qulaq as. Əcəb oxuyursan, vallahi. Sesimi atmışam, başıma haberim yok, sen buradasın Aysel'de. O gün olsun, bak toyunuzda o arzu yüreğinde diye. Bak böyle sındıra sizin, bak böyle be. Ne. İnşallah. Ne. Bu yaxınlarda sındıra oynayarsan. Sen canım, toyunursunuz. İnşallah. Mən yox. Rüstəm bəy, Gülnaz xanımı özgə bir kişiyə ərə vermək istəyir. Özgü kişiye. O kim böyle? Nece özgü kişi? İyi. Anlama bak. Qoca kişidir. Ayağım onun yüreğine. Koca kişi. Adam da susunası kimi kızını koca kişiye ere verir. Ay başınıza dönüm nece koca kişi axı. Gülnaz, zərər yoxdur. Sən bir keyf olun. Haber Bax, kimin ixtiyarı var ki, yarı yarından ayıra bilsin. gelir. Hiç kim gelir. Aa geç. Ne? Aa ne ediyorsunuz? Aa gelmiyor. Kızım sənə yaylalım, kızım sənə canavalım, kızım sənə başmalım, kızım sənə, ay kızım səni ərə verir. Kızım yok değilse, senin için bir er tapmışam ki dövlet ne dönür? Bu saman kimidir, özü dece ağırlıca bir kişidir. Herçer düzdür, yaşı biraz çoktu ama bir yaşlı adamdı ki. Belesini çırağınla gezip aktarsan tapabilmez. Koca olandan sonra ağrım onun yüreğine de, malına da, dövletine de. Ay kız, sen gel kıfılla, sen danışma. Çünkü sen böyle şeyleri anlamazsın. Çünkü sen bir heyvan layelemsin. Ağa, ben ne kadar heyvanın ailem olsam da öz güzel göçek, su sonrası kimi kızımı koca kişiye ere vermem. Herifdir, maşallah, onun derdine ölenler var. Bir dakika hele burada oğla. Ne baya, ne baya? İşte
yapıştı parmağıma. Ne? Parma oymak. Süpürge, süpürge. Ne bak ben seni koca kişiye eve versem? Gitmiyorum. Gitme! Kız benimdir, özü bilirler. İsterim kocaya verirler, isterim çabana. Ha! Ha! Ha. Hah kızım, razısan mı? Mən nə deyirəm ki? Mənim borcum ata sözünə qulaq asmaq. Ay yakınlı kızım, ay güzel kızım. Ben elə əvvəldən bilirdim ki, sen atanın sözündən çıkmazsan. Odur ki, kişiye söz vermişəm. O kişi bugün bura gelecek. Ve seni görmek isteyecek. Ben sana izin vereceğim kızım. Gel o kişiyle görüş. Görüş hem de danış. Danış hem de korkma. İtibar oldu, itibar. Allah bilir neye okşayır. Ay Adam kız, ona bakan sen korkar. gel danış. Vallahi ben danışmam. Ay Ben kız, sürü- yum ağzını. Ayağa hiç mi ağzımı açmışam? O mürtedik balası danışma değilim sen. Danışmıyorum daha sen de danışma. Benim de Kollukçusan, otur. Kolluk yerinde de. Aa vallahi sen de. Yum ağzını. Danışırsa ben bir Danış. Kişi geldi, kişi geldi. Meşhedi İbab, sen bize hoş gelip bizi şad eledin. Meşhedi İbab, sen bize hoş gelip bizi şad eledin. Bir de görün ne oldu ki bizi yad eledin. Bir de görün ne oldu ki bizi yad eledin. Ne kişi senden, ben seni hamıdan artık yad ederim. Ah kişi senden, ben seni hamıdan artık yad ederim. Sen kızı bana verirler, görsenin nece şad ederim. Sen kızı bana verirler, görsenin nece şad ederim. Söyle görüm biri mene cip doludur mu pul ile. Söyle görüm biri mene cip doludur mu pul ile. Gel sen hemen kız verin ne işim vardır dul ile. Gel sen hemen kız verin ne işim vardır dul ile. Ne kişi senden, ben sana ne kadar desem pul veririm. Vermişsin. Ah kişi senden, ben sana ne kadar desem pul veririm. Sen kızı bana verirgine, görsenin nece şad ederim. Sen kızı bana verirgine, görsenin nece şad ederim. Verin mi, Verginen kız verersen mi, vererem. tez verin mi, Verginen tez verersen mi, vererem. vergiden sen öl, Bu senin versene gise, ver elini. vergiden sen öl, Bu senin versene gise. ver elini. Bey, indi sen bana ahır sözünü görüm. Ha. Kızı bana verirsen ya yok. Yok eğer vermezsen gidip ayrı kız alırım. Diyerem ki o olmasın, bu olsun. Meşedi, ben öz sözümün üstünde duran adamım. Ancak sen de gerek kabakçadan bir bağlaca tedarik göresen de. Bir bağlaca. Mi desile, Eşi 1.000 de artı. ki bunun bir ambarda toy fendisi var ahi. Öyle ki Meşedi, Evet. herkah sen bir kadar cavan olsaydı, bu iş senin için tamam ucuz başa gelerdi. Ama neyleyek ki kocası taksir özündedir Meşedi. Petrime değilsen bey. Ben ne kadar koca olsam, eğerem min bığı bırma cavana. Sen hiç fikir eleme. Al. Bu 1500
500, Bəs, qalanını da sonra dükandan gəlib apararsan. hə, olar, olar. İstəyirəm qızı görüm. Baxım, danışdırım. Ne deyirsən? Heç sözüm yoxdur Məşədi. Sən keç əyləş, mən bu saat qızı göndərib gəlsin. Gönder, gönder gelsin. Baş, Gönder. baş. Zarafat değil. Bir etek pul verirəm. Bakıp görmeyeyim ki mal nece mal değil. Eğer verdiğim pullara. Benim istediğim de oldu kağıdını bağlat, özüme layık olsun. Yoksa benim için ne tef oldu? Bu olmasın, bu olsun. Koca, koca, koca. Bilmirəm bu cemaat benim harama koz ediyor. Görünür halkın gözü pis görür. Budur. Bu ayna, bu da ben. Dişlerim can bacak öz yerinde, sakalım da kapkara şebe gibi. Bir tane ak tük var, gele dartam çıksın. Görünür heyvan balası, derley henami, pis yağ, zehir var. Puh! Ne dur burada? Şarlatan. Bir de koca adama diyorlar ki, gözleri görmeye, kulakları eşitmeye, özü de yerinden terpenebilmeye. Men ki elhamdülillah kuş kemiğe. Maşallah diyeyim göz değmesin. Yaşım da 50 ola ya olmaya. Yaxşı, indi ben bu papalı başıma ne cür koyayım ki, kızım benden hoşu gelsin. Eğer böyle koysam, korkacak. Elə biləcək ki, Bakı qosularındanam. Yox, əgər belə qoysam, ürkəcək. Elə biləcək ki, baxın pambıq beylərindənəm. Yox, əgər belə qoy, gedəcək zəhləsi. Elə biləcək ki, gəncə qumarabasıyam. Yox, əgər bəlkə belə, vay! Onda da şəmakı loçuna oxşayaram ki, yaxşı, bəs mən bu papağı ne tör başıma koyum ki, kızım benden hoşu gelsin, hoş. Baş açık, baş açık, belə yaxşıdır. Onda kızım benden hoşu gelir. Elə biləcək ki, ben Abrazavonskiyam. Əslində elə mən doğrudan Abrazavonskiyam. Çünkü Ruslar benimle çok alışveriş edeyim. Ben hele Rus dilini de mükemmel öğrenmişim. İşte katay, пожалуйста, вот 8 копеек. Нет, меньше нельзя. Нельзя, мадам, нельзя. Говорит, diyesen gelir. Şimdi ben gerek Siryozins olam. Ay, ben bu işten korkuyorum. Ölmüş. Ne kifir kişiydi, ayol mu? Yesem bunlar benden korkur, zarar yoktur. Adetimizdir. Arbat kişiden korksa yaxşı. Heh! İndi deyin görək. Hanım hansınız siz? Kullukçu hansınız? Hanım. Budur. O ki kaldı kullukçuya. O da mene. Be. Hiç kullukçu da pis değil. Hanımla da söz olabilmez de yer verdiğim pullara. Hanım, seninki saçın bu kadar karadır. Görünür sen de başına henna koyursan.
sonra elə bildim ki, sizde koyursa sakalınıza yok başınıza henna. Daha bu hennadan söz aldım. Hiç hennanın yeri. Mənim başıma elə ağarmır ki, hənaya ehtiyacı olur. Allah'a şükür kocalmamışık ki. Hiç benim sakalım da ağarmayıb. Ben sakalıma henna koydum koymadım. Hemmişe kapkara şede kimidir. İndi bir növ adetkerde olmuşam. Pars da deyir ki terki adet memecim melezdir. Allah ölenlerimize rahmet eylesin. Allah rahmet eylesin. Rahmetlik ana, Ay Allah rahmet eylesin. Allah ölenlerimize rahmet eylesin. Rahmetlik anam, Yeri değişti olsun. ölenlerimiz değişti. Ve diyerdi ki anam, rahmetlik ki başımın henasının vakti keçende başım ağrıyır. Çünkü o rahmetli de bir növ adetkerde olmuş. He adet. Yəqin sizin də saqqalınızın hənasının vaxtı keçəndə ay ağrıyır. Ağrıyır! Ağrıyır! Vay vay vay. Özü deyilən möhkəm ağrıyır. Gel görəsən. Bilirsiniz, ben size bir söz diyeyim. İnsanın başının ya sakalının ağrılığı hiç de onun kozalığına delalet edemez. Elbette. Vallahi ben 2 yaşında Urus balası görmüşəm ki, başı ağappa qar kimidir. Ay Allah. Halbuki 2 yaşında uşağa koca demək olmaz. Yok, Olar. Elbette olmaz. Elbette olmaz, elbette olmaz. Şimdi bak siz benim başıma dikkat edin. Görün benim başımda bir dene de olsun ak tük var. Karası var ki ya. Ağı da ola. Ha, ha. Burada məlum olur ki insanlar güle ve güle olarlar. Yani ikinizin de əziz canı üçün. Aziz ola. İndi dünya elə dönür. Hele Elə dönübdür ki, Vay, vay, vay. indiki ahirlər, Bəli. indiki o cahillərdən min payda. Min pay, Min min payda. pay. Götürək bax məni. Bəli. Mən Tarık Nadir kitabının yarısını da oxumuşam. Sen Allah. Hele mən hikmət elmini demirəm. Hikmət Maşallah. elmindən də mənim Maşallah. möhkəm xəbərim var. Maşallah. Bəli, insanın zahiri Bəli. nə qədər çirkin olsa, Bəli. batili bir o qədər Gökçek olar. şey olar. Bəli, Bəli. bəli. Məsəl var deyərlər ki, olmasın, olsun. Bəli. Nə zərəri var? Heç hə? nə, əlbəttə. Olmasın cavanlıq, Olmasın. olsun pul. Pul, Pul da elə şeydir ki, qocanı cavan eləyər, Bəli. pulsuzluq da cavanı Biz buyurun. qoca eləyər. Elbette esas odur da. O olandan sonra bu belençiğine olur, bu da Evet. belençiğine olur. Evet. Ne tap oldu bak ki, helençiğine oldu ya da Aha, belençiğine oldu. ay. Esas oldu ki pul olsun. Ay, O da... bəli. Maşallah maşallah. Allah bol eləsin. Diyesen sizin pulunuz çoktur. He? Ye, şükür Allah'a dövlətindən keyfim köktür. Maşallah. Hemmeşe. Maşallah. Bəli, mən... Bax şey! Ne oldu? Bak, tamam mı? Lan! İtildi. Korkma. Tapdım. Şükür Allah'a. Tapdım. Şükür Allah'a. Al, bu bir abbasını sakla lazımın olar. Yenirim bunu. Sakız alıp şey yersin. Çok sağ ol. Payım çok olsun. Eğer ben sakız istesem, ağam alar vere, çiğneyerim. Bu başka mesele. Canı yanmış hiç pis arvad değil. Bəli. Bir mənə görüm. Senin evin var. Ayo. Ne yaxşı, ne yaxşı. Qabaqda bilsin əvvəlcə bunu alardım, sonra xanım. Özün necəsən? Yaxşısan? Şükür yaradan. Dolana bilirsən? Nerede sağ He? olsun ağam. Ne olabilir?
Onu biliyorum, üstlenmeyin. Yaxşı, yaxşı deyil. Kurama. Ve sizde mi var idi de? Yok. Baş, sana sen hiç danışmırsan Mən kulağı sıram. ve ecel garibe yerdeyim vallahi bir güzel bu yanda, bir güzel de bu yanda, şair de burada çok güzel. Üstü bağım da gezersen, gülü sümbül deresen, sen kimi bir güzeli bağın içinde göresen. Bahasan bir camalıma, olasan mesti kulum. Bahasan bir camalıma, olasan mesti kulum. Diyesen hiç bile işler, olamaz sen böylesen. Diyesen hiç bile işler, olamaz sen böylesen. Koca kağıttan sene 15 yaş olan kız ne gerek? Korkmayırsan mı ki ahırda açar başa kelek? Sene 100 yaşlı kulağına yaraşar ay diyecek. Sene 100 yaşlı kulağına yaraşar ay diyecek. Üzülür iple gülerse, yalamaz sen ölesen. Üzülür iple gülerse, yalamaz sen ölesen. Görürem ki nene sen çok yedirirsen gözünü. Korkuram ki ahırda sen yitiresen özünü. İstəyirsən gitməyim mən, sözümün bax üzünü. İstəyirsən gitməyim mən, sözümün bax üzünü. Sən kimi bir kocaya qız, yaramaz sən öləsən. Ben kimi bir çocuğa kız yaramaz siz ölmezsen. Yaxşı, biz gedək. Əmican. Əlican? Doğrudan ha. Bak biz gittik. Day day. Day diyen dilimde kurban. Bir deli şeytan deyip bunların ikisini de elə birden avcına. Ha Məşədi, necədir? Qız hoşuma gəldi. Ne kız? Qız. He, kız hoşuma geldi. Hele üstelik o kullukçu da hoş. Adı o ne kullukçudur. İstəyirsən, onu da sənə peşkeş eləyim də. Ay, çok sağ olayım. Sağ olayım. Çok sağ olayım. Çok razıyım. 5-600'den keş, onu da götür apar da. Lazım olmadı. Niye? Koy kalsın sonra. Yok, yaxşı bir Yok yok. Ben geçsem yaxşıdır. Yok, Məşədi, bir dəqiqə dayan. Ayaqsan. Mən sənin üzvə demirəm, amma sən onu biləsən ki, mən səninlə bu qohumluğumuzu özüm üçün böyük bir fərq bilirəm. Ona görə də bir 5-6 nəfər dostlaşına çağırmışam ki, gəlsinlər əyləşək, bir balaca söhbət edək. Rüstem Bey, benimle çokları kovdu olmak istedi. Hatta gubernatın Dilmancı Cəfər Bey'in xalası oğlu Daşdemir Bey ki 2000 manat mənə vereceği var. 806 manat 14 şahide onun muamelesi eləyir. Geçen həftə məni görüb deyir Məşədi,
Bu yakınlarda kızım olur. Biraz göster, böyleyen kimi vereceğim sana. Meşedi, Hasanoğlu. Ama bu yakınlarda da. Adam yakında olur ya. Ama ben her adamla oğul olmak istemiyorum. Gerek görüm konakların kimlerdir. Birisi milletperest Hasan Qulu bəydir ki, sen onu yaxşı tanıyorsun. Çok yaxşı tanıyıram, 200 madde mənə vereceği var. Birisi gazetçi Rızadır ki, onu da tanıyırsan. Onu da tanıyıram. Birisi Qoça əskərdir ki, Allaha şükür onu lap yaxşı Onu tanıyırsan. hamı tanıyıram. Amma biri var Məşədi, bax onu tanımırsan. Kimdir? İntelligent Həsən bəy. Belə mərdimgiriz adam. Ya, benim o merdimgizlerle işim olmaz. Ben tacir adamım, merdimgizlerle işim var. Məşəd mərdimgiriz deyəndə ki, belə çox oxuyub deyən, başı xarab olub da. Baş, budur, gəldilər. Buyurun, buyurun. Deyirlər ki, toy olacaq, festival qız alacaq. Söyle görüm, toy haçandır, doğrudan mı toy olacaq? Söyle görüm, toy haçandır, İnşallah tez koyarlar. doğrudan mı toy olacak? Bu toyda, bu toy, bu toy, bu toyda. Əzəlat, əhvalat özünüzə məlumdur. Mən gözümün ağı qarası olan bircə qızımı, bax, bu kişiyə ərə verirəm. Kişiyə yox, kişinin puluna. Və özüm də bu qohumluğu, özüm üçün böyük bir pul dağacıq hesab edirəm. Şərəf hesab edirəm. Ona görə də belə qərara gəldim ki, masa arkasında əyləşək, bağlaca boğazımızı yaşayayıq. Вот это другое дело. Buyur Это Həsən мы bəy, любим. buyur. Bəs beşliyi var. Doğrudan ha. Meşedi. Ben yok, ben yok. Ben tehrize. Siz hele öz işinizle meşgul olun. Ben bakana orada. Orada eğleşelim. Buyur Məşədi, buyur. Ha gələ, bəri gəl görün. Məşədiyə yaxşı-yaxşı qulluq elə. Həzərat! Təvəqqə edirəm ki, vadələrinizi doldurasınız. Və mənə də izin verəsiz ki, bir neçə kəlmə söz deyim. Həzərat! Özünüzə məlumdur ki, bu dünya getdikcə xarablaşır. Yəni, mən onu demək istəyirəm ki, bu dünya getdikcə xarab olur. Öyle ki, hamının qəlbi pozulub, min cür hiylə ilə dolur. Yani ben onu demek istedim ki, bu dünyada temiz ve saf kalpli adam tapmak çok çetindir. El afsus ben kim akma. 200 baht vermişem sana. 200 Şokalayayım. Yani Həzərat, ben onu demek istedim ki, bu kadar çirkin ürəkli ve qara qəlbli adamlar içinde bir nefer de olsun saf, dərul ve qəlbi pak adam görmek neyce böyük xoşbəxtlikdir. Həzərat, bax indi mən onu demək istəyirəm ki, həmin bizim bu kənarda əyləşən Məşədibat, həmin safdi adamların ən böyüyüdür. Təvəqqə edirəm sizlərdən, gəlin badələrimizi qaldıraq, məhz onun sağlığına. Yaşasın Məşədibat! Yaşasın Məşədi. Sağ ol Məşədi. Çok sağ ol. Həzərat, günlərin bir günü axşam saat 9'da bazardan eve gedirdim. Bir de gördüm ağa, birisi dalımca gelir. Biraz gittim, gördüm yine gelir. Dedim ha, yəqin bu benim düşmanlarımdan biridir. O saat el attım, piştop elimden çektim yukarı ağa. Dedim ağa dayan. Bir de gördüm dalımdan gelen götürüldü. Dedim ağa dayan. Dayanmadı. Dedim ağa dayan, yine dayanmadı.
bilirsən, Allah'tan olandan güllən başa çıxmışdı. Məşədi, mən bunu istəyirəm şəxsən sənin sağlığına. Sağ ol Məşədi. Çox sağ ol. Heç gör dəxli var sən Allah. Efendiler, birkaç kelime söz ifadesine eşhedü ihtiyacım var. Efendiler, sükut ediyorsunuz. Acaba müsaade vermiyorsunuz? Efendiler, bir de cevap vermeyecek olsanız bu mühkem sükutunuzu kendim için büyük bir hakaret hesap edeceğim efendiler. Bekliyorum efendiler. Bekliyor. Rüstem Bey, bendenizi tehkir etmekiniz varsa, ne için onu öz kendi hanenize icra ediyorsunuz? Bunu başka bir yerde eda etmeye kabil değil mi acaba? He? Çok sağ ol, çok razıyam. Canım! Anlamışsınız mı ki ben ne demek istedim? Yoksa benimle şaka yapıyorsunuz. Öyleyse ben burada oturmam. Eşi, ben salahat kabul eden adam değilim. Bayaktan 10 dakikadaki sizden söz ve izin istedim. Cevabında bilmirsiniz. Bu benim için büyük bir hakarettir. Yarın bunu gazetemde yazarım. Rıza Bey, demeli sen bayaqdan bizden izin istirmişsən. Əşi, vallah mən də elə bilirəm sən ne söylüyorsan. Anlamadım ne diyorsan. Sen o kadar geniş danışırsan ki Rıza Bey. Bilmək olmur ki sen ne deyirsən. Ben Tarık Nadir kitabını yarısına zor okumuşam. Senin dediklerini anlamayandan sonra bu bir savatlar hardan bilsin? Eğildi, kes otur. Dedim ki oturma. Hayır Cehennem sen Allah. oturma. Bizim meyve söyleme, biz sabah adamlar. Haber Haber Hareket otur. Ele oturarsan. Oturma. Отличный пистолет, asker bey. Вы позволите? Господа! Eli, göre indi bu ne kırıldadı şey. Kasmada. Господа! Господа! Platon demiştir ki, человек животное общественное. Dır. Или дир. Dır. Значит, yani insan bir sürü hayvan. Heyvan senin atandır. Meşhur ученый Darwin de bütün hamiyete gazeteledi ki insan maymundan emele geliptir. Ha? Girlidir. Geliptir. Darwin'in sözleriyle saglasitsi olmak için господа вовсе lazım değildir. Dir. Вовсе değildir. Gidip Afrika'daki o bushmenlere, goçintotlara bakmak yalnız dostatочноdır ki bizim bu mecliste oturan Meşediba'da bakmak lazımdır. Hasan Bey. Pardon, господа. Ben bu sözlerimle Meşediba'da vovse asgarbik etmek istemiyorum. Çünkü ben özüm de memnun olmuşum. O kadar da yok. А вот bizim дорогой Meşediba, это же настоящий орангутан, memnun olmuşum. Hasan Bey. Pardon, ben gene de faktara çevirəm ki, mən bu sözlerimle Meşediba'da asgarbik etmek için yoktur. Beni yalnız bir şey anlamak ediyor, господа. Позвольте, axı Meşediba'nın neyi? Ve harası Rüstem Bey'in hoşuna geliptir ki öz kızı, cavan, güzel, yavuz kazan, mamulun atan kızını Meşediba'da ele verir. Ha? Güzelliği. Смеетесь, Hazretim ki o çirkindir. Çok mürtezik. Yıkasan ayağının altına. Hasan Ağzına Hasan Bey, ağzına. Hasan- Ağzına ağzına. Hasan Bey. Vırasan. Dırı çıkana kadar. Ya o zaman ağzımı açın. Belki yavanlığı. O ki koçadır. Belki onda pulu
malı, dövləti. Hayır, Rüstem Bey pulgir adam değil. Bəs onda neyi qısmada? Neyi de? Ne знаете? Bakın, biz hamımız burada değil mi? Biz hamımız burada. Şarap içeri. Sağ ol Hasan Bey, sağ ol. Sağ ol. Отлично, Егор. Значит, ебаться içmir. Значит, значит, ебать, nedir? Nedir? Gözünün içi. Meşhedi ibat, istinli sul manincir. Господа, именно Meşhedi ibadın istinli musulmancir olduğuna göre benim мнением için Rüstem Bey öz kızını ona ara verir. Ona göre da здравствует Rüstem Bey. Yaxşı, yaxşı. İşet Rüstem Bey'im. Sağ olun Rüstem Bey. Sağ olun Rüstem Bey. Sağ ol Rüstem Bey. Sağ ol. Господа, и вообще... Hasan Bey, Hasan Kulu Bey. Hasan Ağa, artık vakti gitmeyi lazımdı. Ne? Hasan Kulu Bey düz değil gitmek zamanında Hasan Bey. Rüstem Bey, Hasan Bey. sağ ol. Sağ ol, eziyet çek. Sağ ol. Sağ ol. Meşhedi, bu da hafif. Sağ ol Rüstem Bey. Дорогой Рустам Бey, отлично. Hasan Bey, best. Şimdi bak, adyu dорогой. Bu da hafif. Cehennem var burada. Mürtet oğlu mürtet. Я не понял. Benim beyim beşler her kimlere her demirse. Этому негодяю!
Beni istiyorlar. İstiaş, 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 istiaş. Aş var istiaş, Allah istiyorsun. eyvallah şu bu istaş yerler. Hepsi de beş olsun. İstemişse istemez. İstiaş, Astar beş istiaş. papupa. Astar beş papupa. Astar beş papupa. Ne düşünden beş, özür sen aslar beş. Astar beş papupa. Ben korktum ki edaklı bazlığa akşam gelir. Halbuki günün gün orta sağı bazıları açmak olmaz. Ya! Ama yok mümkün değil. Gerek bir hava çağır. Ne oldu seni? Yan görün ben Meşhed'i çağırın. Hırsız. Diyen göre gelen. Bunun Meşhed'i mənə çox edecek. Bu Abbasından girdi. Meşhedi yükün nedir? Hala yükmen özmem yığıştır bunu. Al bu bir abbasını yat ayağımın altında. Meşhedi olmaya uğurluğa getirsen. Hala kes sesini hala akmağın bir akmak. Eydaklı bazlığa gelirəm. Adaklı bazlığa. He. Allah kuvvet versin. Allah kuvvet versin. Doğraksa Ha? Meşhedi yavaş elimi kırarsan. Meşhedi. ya Allah. Bismillahirrahmanirrahim. Ya Allah. Meşhedi yavaş. Allah hamba. Hı? Bağlama yattan çıktı ver onu bana görün. Meşhedi. Bir dakika. Meşhedi. Bana neymişsen? Ne versem yıkılarsa ki. Ha o düzlüysen diye terpenme. Sen terpenme diyen ya Allah. Ya Allah. Bismillahirrahmanirrahim. Meşhedi yavaş. Ya. Meşhedi. Ya. Ana. Hamba. Kız orada yanında da bir oğlan. Meşhedi ben görmüyorum. Orada da sen görmüşsün. Yan görmüş. Bu kişi kimdi? Ben kaçtım. Haydi oğlan. Ay. Sen kimsen? Bəs sən kimsən? Ne? Ben beşli bağ. Mən isə sərvərəm. Yaxşı, bir görün mənə. Sen orada ne gayrısan? Bəs sən orada nə qayırırsan? Meşhedi yavaş verim kırılır. Yan görüm adam. Ben edaklı bazlığa gelmişim. Mən də ədaqlı bazlığa gəlmişəm. Ha, koça. Sen kimin edaklısısan? Qoça, bəs sən kimin ədaqlısısan? Ne? Ben Rüstem Bey'in kızı Gülnaz Hanım. Mən də Rüstəm bəyin qızı Gülnaz xanımım. Hadi gel. Sen kimsen ki benim edaklımın adını çekirsen? Ne ihtiyarın var? He? Bax, axmaq sən hasara dırmaşmısan. Sen öylesen kurban olasan ayağının altındaki hamdan. Yoksa senin ehedini keserim. Mən beni kırıldı, haradan gəldim? Heç bu iş pis olmadı. Görək axırı necə olacaq? Meşhedi. Meşhedi kızın iki adaklısı var. Ala bu ne işti ben düştü? Kızın halallıca edaklısı ben olam. Kalım hasarım bu tayında. Deledüzün biri kalsın o tayda. Ey bir vefa arba. Meşhedi bir Abbas'la gelirlerse belimi kırıp say. Men de dağ istemez belki tubi mehri vefayı. Ehdine bustan az ol belki ne bendine ki. Burada o benim yadıma Leyli Mecnun ehvalatı düşür. Leyli o tayda Eğyavr ile eşedir. Mecnunsa bu tayda ahuzaya edir. İndi benden
onlardan değilim. Bu samat gedib qoçları bırak yığacaq. Məşədi bırakmaz dedim, gel bir Derdime taptım defa, kılmadı hiçbir cefa. Derdime taptım defa, kılmadı hiçbir cefa. Ahır ki gördü cefa, çarşı sene kuda. Olmadı bize yaradana, çarşı sene kuda. Olmadı bize yaradana, yaradana, Eşittin de bayağı oxuyurlar. Gördün? Məşədi, qız da oxuyur ki. İndi gör mənim halım ne yerdedir. Ay qoça eşki. Sənin işin çox qalizdir Məşədi, amma düzələndi. Yürü bura zəhmət çək. Məşədi, bu işin 2000 manat xərci var. 1000'i mənim, 20'ni də uşaqların. 2000 manat. 2000 manat. Ben o kadar pulu hardan getiririm sana? Ay qoça eşki. Özün bil, verməzsən biz də çıxıb gedərik. Sən də cəmaat içində biyabır olarsan, heç kim də səninlə alver eləməz. Sənin kimi binamusu da içimizə qoymaz. Hala, qaydın gəlir. Qaydın gəlir. Qaydın dala, qaytar dala. Şinazıdır, gel. Sabah gelip dükkandan apararsın. Ama kes onun sesini. Öldür onu yoksa benim bağrım çar. Sən narahat olma Məşədi. Narahat olma. Ey kimsən orada, aç qapını. Aç qapını gərək səni öldürək. İş doğruludur, hazır etmişik. Aç qapını gərək səni öldürək. Ey kimsən orada, aç qapını. Aç qapını gərək görək. Kimdir o? Ey kimsələr, aç qapını. Aç qapını gərək səni öldürək. Aç qapını. Söyleyip görün bir siz, ne istiyorsunuz benden, ne lazım size bu evden, kapı kapısından. Korkmayıram ben sizden, her ne bilseniz edin, yaxşısı budur siz gedin, öz iş gücünüze. Sen
kulağını kestim. Ancak Gülnaz'a da yazığım gelir. Kızım bədbəxt olacak. Axım benim kızım. Benim kızım. Beşerifadın tayı değil. Allah pulsuzluğun yüzünü qara eylesin. Qara. Salam aleyküm. Salam. Aa! Sen kimsen? Ve benim evimde ne dairesi? Ben bir student babayım da senin evinde hiç veremiyorum. Bu saatte görüp ne cüret edeyim benim evime gelmişler. Ben senin evine hiç vaxt gelmezdim. Hergah senin kızına aşık olmasaydı. Ve senin kızın da bana aşık olmasaydı. Bu ne sözdü daştana? Bu saat başıma bir patron çakaram ki beynim dağlara. Patronu ben özüm çakaram. Kime? Özüme. Bu ne sözdü ha bu danışır? Çünkü Gülnaz'ı öldürenden sonra özüm daha yaşamayacak. Sen benim kızımı öldürebilmezsen. Senin hiç haberin de olmayacak. Niçin? Çünkü birinci sen öldüreceksin. Bak ben Sərvər sən Rüstəm Bey deyirəm. Hər dəfə qızı mənə verməsən, bir güllə sənə, bir güllə qıza, bir güllə də özümə çatacaq. Vəssalam. Bacıoğlu bir dayan görmür. Elə baş alıb gedirsən. Yaxın gəl kör. Axı mən özgəsinə söz vermişəm. İş işdən keçibdi. İndi mən özümə biabır edə bilmərəm axı. Sənlə deyənə razı olsam, işi başqa cür düzəldir. Nətəryə nə başqa cürə? Əvvəlcə də görüm, hirsin soydu mu? Hə, soydu. Yox ki, ola bilməz. Sənin cançın, ağla batan işdir. Yox, birdən baş tutma. Baş tutmadığı anda qızı kimə istəyirsən de. Meştibada bir söz demə, ha? Yox. Deyəsən ağla batan işdir. Bax, tutdu. Baş tutmadıysan. Ayrı düştüm yanımda. El çekmişem ayağımda, canımda. O kadar başımı yitirmişem ki, o kadar başımı yitirmişem ki, adım çıkıp yadımda. Bəzliyəm o kəndə, O kendi. beləyəm o kəndə. O
kıza bel bağladım. Cavan kıza bel bağladım. 5000 manat, 5000 manat bulup geldi. Senin 5000 manatın cehenneme məşədi və mənim bir abbası var ki. Ben ne hayda? Ben ne hayda, sen ne hayda? Kaş benim de derdim senin gibi bir abbasi derdi olaydı. Ezelden bilseydim vermezdim pulu. Ezelden bilseydim vermezdim pulu. Eylemezdim sağ cebini dolu. Ay banalım günah, bana hiç böyle iş olmaz. Aman ay aman, halım ne yaman, ay banalım günah, balam hiç böyle iş olmaz. Meşedibat, açı salam meleki. Bu ne işti? Eşitmişem kızın iki adaklısı var. Ay Hasan Kulu be, Ha? sen ölenlerinin doğru. Sen öz insafın. Rüstem Bey demedi ki ya, kızı veririm sana. Dedi, Beni konak çağırmadı. çağırdı, Siz de gelmediniz. geldi, Beni mübarek bak eyledi, Birisi bana meymun demedi. dedi, Ben oyla dalaşmadım. dalaştım. Siz bizi aralaştırmadınız. Ağırlaştırdık Meşedi. Yaxşı, indi bu ne müsibətdir ki? Rüstem Bey benim başıma getirir. 5.000 manat da pulumu yiyip. Meşedi, sen hiç gəm eləmə. Bu işi düzəltmək asandır. Ha, istəyirsən elə, mən düzəldim. Düzelt. Düzelt be. Yoksa halım çok perişandır Hasan Kulu. Çok güzel Meşedi. Onda tez ol, bir 500 manat verirsen, çünkü bu işte bir balaca pul lazım olacak. Her şey. Hay Hasan Kulu Bey. Ben söküldüm ki. Ben dağıldım ki. Ben o 500 manatı hardan getirip verim sana. Özün bilərsən Meşedi. Amma mən belə güman edirəm ki, 5000 manat verən adam 500 də verə bilər. Elə bir artıqıl deyil. Bax gör nə edirsən. Meşedi ver işin düzelsin, iyi değil. Çünkü oldum değirmansı. Çağır gelsin. De yüzünü çevirme yana da. Gel Keloğlu. Bir, iki, üç. 300. Hə, 200 de mənə borcum var idi. Oldu 500. ay səni Məşədi. Bax, indi düzəldərəm. Sən belə elə. Qəzetçi Rızanı da görürsən təcili olaraq. Çünki özün bilirsən də Rüstəm bəy qəzetdən çox qorxan adamdır. Budur, bax özü də gəlir. Qorxu. Özü də gəlir. Heç böyle şey yok. Çekil görüm.
Salam aleyküm Meşedi. Salam aleyküm. Eşi bu ne əhvalatdır? Eşittim kızın iki adaklısı var imiş. Rıza Bey, Bəli. senden çok tevekkül edirəm. Aha. O kalemi al eline, bu ehvalatı gazetinde yaz. Rüstem Bey'i biyabıl eder. Hayır, hayır, bacarmaram. Niçin? Çünki bu cür işlər mənim məsləhətimə müqayir. Bir də cəmaata nə dəxli var ki, mən onu qəzetəmdə yazam. Bacarmaram. Abala, bu elə gazet ehvalatıdır ha. Meşedi. Ağzına bir şey atırsan rədd olup gedir. Şimdi bu bir parça kağıt nedir ki? Ay Rıza Bey, sen onu yazmak ister. Yazaram laf atasını yaz. Yaz! Bəli. Yaz! Rüstem Bey'i zad eder. Nə? Sizin dilde ona ne dediysiniz? İshar gibi. Ay sağ ol. Bak ondan öyle olmuş. Oldu. Rıza Bey, хорошо, что вы здесь. Geçen defa sen beni при всех оскорбителедin. Zato ben seni verdim suda. Gelsin yakanda. Böyle mühtetmeyin beşleri her bir beni suda da verirsen. Bırım biritir. El çekmeyerim. Çünkü sudda cevap vereceksiniz. Botta. Meşedi. Ben de heşide, bu ne heşide. Gelip ki seni suda çekeceğim. Ay Hasan vurdu. Olmaz akıdı. Meşe değil. Bu el çeken değil. Çok yok. 50 manat verirsen el çekir. Buna da, buna da. Allah'ım bak. Buradayım, gel bura. Beyazdan Gel, kal gel, be. gel. Ana başıma el görür. Крути. Evet. Вот это другое дело. İndersemi geri götürelim. Ana istersen dili koy, istersen geyli dili koy. Paşam damay. Ama şöyle ham yapın koyalım. Ben de bir ablasın. Ana rektör buradan bir sen kalmıştı beni soyasan. Hasanat! Gelin bu meselelerimizi makineye koyalım. Akı böyle iş olmaz ki Rüstem Bey eliyin. Olmaz. Akı bu kişi de yazıktı. Malı gedir. Pulu gedir. Özü de bir yağmur olur. Gelin bu saat Rüstem Bey çağıran bura. Ve ondan seriozla danışa. Allah'ım dolsun budur deliler. Kuzu bana gerek verese. Her desen her kal. Veresen. Her yalan gel kal. Veresen. Çünkü ben bir kalim. Bakmam ben. Sözün doğrusu, mən qanmıram ki, siz nə deyirsiniz? Nece yani gammıra? He? Nece yani gammıra? 5000 manat pulumu alıp yemişsen. Ha. Yiyirsen kızı sana verirler. Ha. İndi kızı özgesine verirsen. Ha? Kim deyir? İstediysen gammıra. Kim deyir ona? Ben! Hele ben değilim. Gözlerimle gördüm. Kızın yanında bir abla. Dedim hayır sen kimsen? Dedi kızın edaklısıyım. Ben özümle öz gözlerimle gördüm. Bal da görüp şahittim. Siz heç bilirsiniz o kimdir? Kim? O kızın öz doğmaca dayısıdır. Meşediden hoşu gelir, oyna bir balıcı zarafat gelir. Amma... Həsən bunu be! Həsən bəy, Rıza bəy, sizin üçün çox eyib olsun ki, belə axmaq sözə inanıb mənim qapıma gəlmisiniz. Mən sizdən çox inciyirəm. Rüstem Bey, sen Allah bağışla bizi. Meşedibat yoldan çıkarttı. Ради Бога, bağışla bizi Rüstem Bey. Burada Rus demişken недоразумение gelmiştir. Bey, sana Allah bağışla. Bağışla. Çok sağ ol ki sen bizi şüpheden çıkarttın.
Vallahi billahi aç. Deyirəm ki, Rüstem Bey kişidir. O böyle şeyleri elemez. Neyse, lanet şeytana. Ben istəyirəm ben hele bak bu yakınlarda toyumuzu başlayayım. Ne değilsen. Hiç sözüm yok. Ne kadar tez olsa bir o kadar yaxşı olar. Onda elə günü bugün istihare elətdirərəm. Hoş günlerin birinde toyumuza başlayalım. Meşedi, ihtiyar sahibisin. Çok sağ ol. Meşedi, gerek bey hamamında bir yerde çimeye. İnşallah çimeriz. Bir şartla ki hamam pulu sizden. Çok sağ olun, çok da razıyam ben. Zəhmət çekip iş düzelttiniz. Hamamın içinde ve çölünde, hamamın içinde ve çölünde, yaz yay kış bahar, istizleri var, öğrenci cazır, gel gel var, öğrenci cazır, gel gel var. Meşhedi ay meşhedi. Ha ne oldu var? Yaman istedi. Ha? İstedi hama. Hadi istedi pencereni aç. Oldu. Meşedi! Sloşi, pencerenin bağı soyuldu. Soyuldu bağla be. Hamamın içinde ve çölünde, hamamın içinde ve çölünde, yaz yay kış bahar, istizlerim var, öğrenci cazır, gel gel gelin var, öğrenci cazır, gel gel gelin var. Ben özüm bir savab adamam. Ama kitaplarda yazılanlardan okuyuplar, ben de eşitmişim. Qədim zamanlarda Müslüman padişahları bir yerde şehir salanda evvel onun hamamını çitirərmişlər. Sonra başlayarmışlar məscid, karvansara. Əkşilər, gəlin insaf ilə danışalım. Tozun torpağın içinde işleyip, palçığa batır. Harda pak olursan? Hamamda. Harda dünya kaygısını yaddan çıkarırsan? Hamamda. Daha kim diyebilir hamam pişi? Hepsi. Deyin gelsin. Hamamın içinde ve çölünde, hamamın içinde ve çölünde, yaz yay kış bahar, istizlerim var, öğrenci cazır, gel gel gelin var, öğrenci cazır, gel gel gelin var. Benim ömrümün çok hissesi hamamda geçir. Ona göre ki hamam benim ikinci evim. Her gün bazıları gidirler tiyatroya. Ekşiler, benim tiyatrom ile hamam. Bazıları gidirler kluba. Ekşiler, benim klubum ile hamam. Oradan bir patriot özlemişsin. Hadi onu verin. Ağat Yesen Bey hamamdan çıkır. Hazır olun, karşılayayım. Çabuk, çabuk. Hay maşallah, hay maşallah.
uşaqlı olasan. Çox sağ ol, Hadi çox sağ ol. gülgünü görün bura. Çox sağ ol. Buyur Məşədi. Bax, indi dəllə Kənanı yaxşı yaxındır. Bir dənə də olsun, Aktük gözümə deyil. Yaxşı. Həzərat, siz bir məktubada tamaşa eləyin. Maşallah, maşallah, lap cavan oğlana oxşuyur. Salih! Peki, mən cavan olmamış qoca deyiləm. Allah sənə Məşədi. Çay verməsin. Ana çay getirin. Beydaşlar, deyin görüm ki ya, hamam hoşumuza geldi mi? Çıkın görün burada. Yo, ona göre demirim. Axı sizler bizim hamama geldiniz. Ona göre soruşuram. Həzərat! Həzərat! Mən çoxdandır tövbə eləmişdim ki, ömrümdə müsəlman hamamına gəlmişdim. Amma məktubadın xətri yanımda o qədər əzizdir ki, tövbəmi söndürüb, onun xətri üçün buraya gəlmişəm. Çox sağ ol. Gəlmişəm də daha keçib. Xətrin də əziz olsun. Bəs belə? Hərgah mən bir papaq alayım və o papağa 506 manat pul vermiş olaydım və bir nəfər də o papağı mənim başımdan götürüb bu müsəlman həmmamın içində tollasaydı, mən o papaqdan əl çəkərdim, amma bu həmmama girməzdim. Lakin məktubada söz verilsin deyə sözümdən dönə bilmədim. Çox sağ ol. Beydaşlar, belə çıxır ki, güya ki ya, mənim hamamım mırdar, onun içində erməni kimi və yaxud Rus kimi. Əhməd deyil oğlu, girirəm xəzliyə, bilməyəm içinə girdiyim sudur, hərimdir, petroldur, yoxsa ki bozbar. Yarın bunu qəzetəmdə yazsın. Əşir! Rıza bəy! Həsən bəy! İnsafdır ki ya! O xəznəyə mən də girim, bu hammal da girsin. Sen beni adam saymırsan, hambal adam değil, hambal can değil, hambal hamam içinde. Rıza bəy prav qapmada. Rıza bəy prav! Ben de girdim hastaya, bilmedim içinde şimdiyim. Суду или какая-то жидкость новая. Вы рассуждаете, понимаете ли, как буржуй. Nece yani? Ben de gireyim hamama, hambal da girsin hamama. Hambal da senin gibi adam değildir mi? Elbette adamım. Bak, bir kulağı görsen, ha? Onun da 2 tane kulağı var. Senin de 2 tane kulağın var. Bu değil de bu nedir? Bak, onun da 1 tane burnu var. Senin de 1 tane burnun var. Ve bu nedir? Onun da 1 tane... diyen onu değil mi? Хорошо. Yalnız razniцы ondadır ki... Həsən bəy! Bilirsən nə var? Sən keçən səfər məktubadla savaşmısan. Ha, qoca əskər başına qoyduqları sakit elə. oldu ki, heç kəs bilmədi. Amma bura hamamdır. Özün bilirsən ki, apşist ben diye. Size bunun daxlı yoktur. Əvvəl gedirəm burada savaşmayasan. Yok! Я как истинный коробка, я должен... Məşəd, sakit ol, Məşəd, bunu Оставь həncəmə. меня в покое. Да я не оставлю вас в покое! Я не позволю, чтобы какой-то этот... Deyib də hamamın içində. Protesto göz korku hatike. Olar ki, belə başlayıb, gözünün hamam pulunu verməməlidir. Bu bahalıqda, bu qədər pul, gör hara gəlmişdir? Görüb bir pay hamamçını kələkliyə bilirlər. Məşədi, bunlar hamısı hamamın xəzinəsinin suyunun Düz təsirindən. deyirsən, Beşədi, düz deyirsən. Əksinə, niyə cəncər sarırsak, hə? 2 saat kimin hamamında üfte müsəlləm çinməyiniz beş deyil. Hələ bir durum dava da çalışır. Ayıbdır axı, yaxşı deyil axı. Ada bir gözləyin də, bir gözləyin. Beşədi Qəzənfər, Bəli, Məşədi. sənin yadına gəlməz, sən kiçik olardın. Mənim elə birinci toyum bax bu hamamda olur. Rəhmətlik o, Kədlə Murtuzanın qızı Solanı rəhmətlik. Allah rəhmət eləsin, Allah rəhmət. Allah rəhmət. Sənin bax bu oturduğun yerdə atan rəhmətlik Meşədi Qəzən Səməndər oturar. Hə? Biz ki hamamdan çıxdıq, əlimi saldım cibimə ki, kişinin pulun verim. Dedi Meşədi, sən nə danışırsan? Sən nə inirsən? Mən səndən pul alaram. Dedi Bəşir, Allaha bax, Tanrıya bax, pulumu götür. Dedi, yox, almaram ki, almaram. Hay at ondan sən,
Məşədə bax. Allah gel. Gələs çox yaxşı kişiydi. Allah onu rəhmət eləsin. Allah ona rəhmət eləsin Allah. Allah ölenlerimizi rahmet eylesin. Hə? Məşədi, bəs sən mənim özümü demirsən. Keçən həftə hansı ki bizim Məşədi Muxtarın toyu idi, bizim hamama təşrif buyurmuşdu. Mənimləndəki bərk aşnadır. Hamamdan çıxanda əlini saldı cibinə pul versin. Dedim almaram. Aha. Gördük. Gördünüz? Bəli, bəli. Halal atasının oğludur. Almaz. Məşədi Halal dedi inciyərəm. Dedim yox, Məşədi Muxtar mən də inciyərəm. Almaram bəs salam. Şəxsiyyət. Şəxsiyyət. Hə Məşədi sonra bir də gördü, yanında bu Həsənqulu bəyə oxşayan bir bəy vardı. Nə təhər ayağa qalxsa, Məşədi əlini saldı cibinə. 2 dənə yüzlük atdı mənim üstümə. Sağ ol. Bəli, 50 manat dəlləyə, 5 manat camadarlara. Səhərsi gündə bir dəst libas, bir böyük şirniyyat xonçası, bir kəllə qəlb, 2 kisə əla həna, bu diya Məşədi Muxtar göndərmişdi mənim huzuruma. Məlum elədi. Səhərsi gündəki toyda idi. Bəli, bir can fəşanlıq oldu. Bir can fəşanlıq oldu ki, Məşədi, gəl görəsən. Значит o Həsənqulu bəyə bənzəyir. Bəli. Вы везде место. Yine başladı. Не место, везде спорим. Я не понял. Правильно делаю. Я протестую. У меня, я человек с убеждениями, понимаете ли. Вы просто обманщик и все. Я обманщик? Да. Ах, я обманщик. Значит, вы меня оскорбляете. Вы меня оскорбляете, он меня. Да, оскорбляю. Оскорбляю. В каком случае? В каком случае? Подойдите. Я ухожу. И потребую удовлетворения за Kelleyim ya kerdə. Hala ha. Ha. Beş sala. Korkulan pul söyledim. Eşiden kimi çıktılar aradan. Kelleğin de ki baş tutmadı. Məşədi sənin başlavarın nə cəncəl adamlarmış. Ulan hamısı senin suyunun tesirindendir Beşedik. Daha demə. Gel hakkı hesabını ele görelim. Əşi hamam puludur da, bəy hamamıdır, nə verərsən ver. Yox, istəyirsən atam kimi mən də almayayım. Ya o neden daha başa geldi. Yaxşı əlimizi Hala çəkir. bir. O yana gedin verəcəm də. Ya ben binenden gözlüyorum. Bu dernek. Bunu da hamsına. Yaxşı. Gəlin bura. Gəlin bura görün. Efendim ben de abbasım ver gelin. Hala gel. Vereceğim. Gel onları kaytarlar. Birden pulları çatıp kalkmasınlar. Gelip deyi hamamdan çal. Məşədi yola sar. Hay hay. Əkirə, siz bir bu Rus bablarına baxın. İllərlə hamama gəlməzlər. Usul nədir bilməzlər. İndi mənim hamamımı bəyənmirlər. Əkirə, bir insafla deyir. Yayın o istisində harda sərinləmək olar? Hamamda. Harda dünya qayğısını yaddan çıxarmaq olar? Hamamda. Daha kim deyərlər hamam? Heç kim. Deyin gəlsin. Hamamın içinden, ve çölünden, hamamın içinden, ve çölünden, yaz gelmiş bahar, biz bizlerin var, göbekli kızım, nereden yeri var, göbekli kızım, nereden yeri var.
Xahiş edirəm bir rast havası salsınlar ki, Həsənqulu bəy durub rəqs etsin. Padşah sağ olsun. Mən oyun bilmirəm axı, gərək məni bağışlayasan. Necə? Çəkin ortaya bir iki qırmanc vurun ağlı başına gəlsin. Mənim havamı sağ. Hambalı çəkin ortaya. Yox, qoymadınız, gəlmərəm, gəlmərəm. Onda mən bir dənə meyxana deyəcəm. Mən özüm də qəmişoğlu qəmişəm, amma heç məşki kimi zırhı qəmiş görməmişəm. Məni meymun kimi ardımda salıb təhrikədir. Abbası istəyirəm, bax beləcə əngivədir. Deyirəm, insafın olsun, Məşədi, mən yemərəm. Deyir, hambal yeri həkim başı bir yol böylə. Əlazım bir ona qalır, yaxşı çəkin məktubada. Dədəsi ya babası, bəlkə gəlib düşdü yada. Bir dənə keçiməməsi. Meşədi, bəy gələ göz toyunda oynasın ki, düzlü olsun. Hazır ol, artıq vaxtı. Gedəyin gəlini gətirmə.
elə məlum oldu ki, eybim varsa, o da mənim eybsizliyim. Hərçənd bu çox incə mətləbdir. Amma əsas məsələ deyilə bundadır və salam. Düzdür, qız nə qədər cavan olsa da bir o qədər mənə baha başı gəlir. 5000 manat Rüstəm bəyə, 500 manat Həsənqulu bəyə rüşvət, 100 manat Rıza bəyə rüşvət, 50 manat Həsən bəyə rüşvət, bir ambar toy xərci, bir o qədər hamam pulu, bir abbası da ambarın muzdu. Elədi. 5, 4, hesablamasam yaxşıdır, yoxsa ürəyim xarab olur. Qız gəlsin, qız, görək necə olacaq? Necə olacaq? Şəbəstü şahidi, şəmi şərab-ı şirini, qənimət əski, şəb-i ruhi, dastan-ı bini. Ben bir şeyden korkuram ki, kızım bu evde oturmağa hövsəlesi çatmır. Çünkü o cür evde büyümüş kız biraz kərhövsəli olur. Ağzı nedir? Günü sabahda bir tane yekə kıfır alıp vururam kapıya. Açarı da koyuram zibiştanıma. Sen dükkana gelip akşam kaydana kadar ay otursun evde. Ey reşi! Çok oyan buyan da eləsə, dögəcəyə. Çünkü arvad döyülməsə, xarab olar. Arvad ərindən nə qədər çoxluca kötəylisə, bir o qədər ərini çox sevər. Mən bunu qabaqlar çok tecrübeden keçirmişəm. Allah rəhmət eləsin sonaya. Yumruğu nətə saldımsa ona ay qol. 2 saat nəfəsi getdi, gəlmədi. Odur ki, hər məni görəndə üzümə gülərdi. Rəhmətlik Fərzada şilləni nətər iliştirdimsə enginə ayaqqabılığa. 2 dişi sındı, ölene kadar yüzüme durmadı. Birce o mürtet oğlun kızı Gülhanıma ağacın nece zorladımsa ona ay gitti. O kaçan kaçtı, bir de kayıp var. İndi bu da çok oyan buyan eledi, budur on canı. Ne sen gelini getirirler, gelini getirirler. Bakın görün içeride kim var. Apar gözüne başlarına koy biraz. Gel kızım, gel. Allah seni hoşbəxt eləsin. Belə oğullu kızlı yola sana, gelin. Maşallah, maşallah, maşallah. Ay Allah, buna kurban olun ben. Allah sizi belə nəbə nəticəli eləsin. Əyləş kızım, əyləş. Diyen görüm. Maşallah, maşallah. Yer git kız, yer git. Maşallah göze gelmesin. Tut. Ayağını. Çık. Kıdalarımı yalarım. Mökem. Ben ne kadar koca olsam da değerim min cabana. Çöreği yemerim ben yabana. Yakşı gelirim ben yamana. Kurban ederim ben canana. Malımı, pulumu, canımı ben. Gel hanım gel yanıma gel. Yarın gel yanıma gel. Canım gel yanıma gel. Ben ölüm gel. Ben ölüm gel. Ağuzum gel yanıma. Canımı verelim ben yarıma. Kurban ederim ben yarıma. Malımı, pulumu, canımı ben. Hey!
kuzum gel yanıma. Canımı veririm ben yarıma. Kurban ederim ben yarıma. Malımı pulumu canımı. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Vah! Sesini çıkartma. Yoksa deşerim beynini. Tez ol gösterəm. Vay! Sesini çıkartma. Saçmıram ki. Kağızla kalem götür. Tez ol. Bura kağıt gelen geri değil. Burada kağıt. Al kağız. Kalem. Tez ol ben diyeni yaz. Üşütmürsən məni? Ne yazın? Yaz. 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 Ne yazın? Yaz. Yazın. Yazın. Yaz. Mən Ne? Ne? Məşədi var. Ne? Ay kişi, mələmə yaz. Ben meşedim adam. Kərbalayı Xocaverdi xanoğlu. Bak sen, bu benim atamın adını hardan bilir? Ay kişi deyirəm sənə yaz. Yoxsa otuvaram səni. Tez ol. Yazıram. Kanoğlu, Rüstəm bəyin qızı, Rüstem Bey'in kızı, Gülnaz xanımı hanımı, Gülnaz, almaq istəmirəm. istəyirəm axı. İstəmirəm. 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 Və təvəqqə edirəm ki, Kim təvəqqə edir? sən. Sen. Sən yox, mən. Sen yok ben. Mən. Ben yok sen. Yox, mən. Yok ben. Hə. Yok ben. Təvəqqə. Onun kəbini geri oxunsun. Geri okunsun. Kəbili. Hə, tez ol. Yazdın. Yazdım. Və onun əvəzinə Əvəzinə, bura batır. Onun əvəzinə qulluqçu sənəmi alıram. bəs mənim pullarım Ay kişi, nə pul var? Deyirəm sənə iki yaz. yazdım. Yazdım. Hə, Senemi neynirəm? alıram. Alıram. Hadi qol qoy. Bir qol koy. Onu yazma. Onu yazma. Onu yazma, qol qoy. Onu yazma. Parmağımı batır. Hə, Belə koy. Hə. hə, hə. Qalx ayağa görün. Qalxdım. Otur. Harda? Burada. Otur. Tərpənmə. Neynirsən? Neynirsən? Tərpənmə. Eləmə. Eləmə. Ya sən məni bağlamışdın. Eləmə. Danışma. Danışmıram ki. Tərpənmə. Həzrət Abbas haqqı danışmıram. Ay kişi danışma deyirəm sənə. Tərpənmirəm, danış. Danışma. Danışmıram da. Danış. Danış. Vay haray vay. Vay boyun kaçtı. Vay haray. Vay haray. Vay haray. Meşedi. Meşi bir söyle göreyim o. Megleyle göreyim oğlum. Ne Meşedi, ne olur? Elçiler. Ay beyler. Ha? Ay millet. Bu gelini getirende bakmazlar ki bu gelin arvattır. Yoksa kişi. Meşedi, Bakmazlar. gelin arvad olar. Ana bu kişi çıktı. Rüstem Bey kızın evesine bana kişi gönderdi. O da koydu kaçtı. Meşedi. Bir 50 manat ver gedim bu saat gubernatorun özün bura getirdim. Razısan? Yok, Meşedi, 20 manat ver, Rüstem Bey gazetende bir haber razısan. yok, Meşedi, bir 10 cemaat ver, bu sağ yedim Rüstem ben başka bir patron çakın. yok. Meşedi, bir abbası ver gelin onlar Ana kendini. yok. Yok. Yok.
benim için kes. Ha, bak, bu başka mesele. Gelin gaziya dedim, koy kendini kes. Gelin gaziya dedim, koy kendini kes. Seni bana arva dedim, razısa. Razısın.